Bu ilin yanvar-fevral aylarında Azərbaycanda 5,8 milyon ton neft hasil edilib. Energetika Nazirliyinin məlumatına əsasən kondensatla birlikdə neft hasilatı ötən ilin müvafiq dövrü ilə müqayisədə təxminən 342 min ton az olub. Respublika üzrə neft hasilatının 3,9 milyon tonu Azəri Çıraq Günəşlinin 628 min tonu Şahdənizin payına düşüb. Dövlət Neft Şirkəti üzrə neft hasilatı 1,3 milyon ton təşkil edib. Xatırladaq ki, Azəri Çıraq Günəşli Azərbaycanın ən böyük neft yatağı blokudur. Yataqlar blokunun işlənməsi üzrə hasilat bölgüsünə dair ilk müqavilə 1994-cü ilin 20 sentyabr tarixində imzalanıb. 2017-ci ilin 14 sentyabr tarixində isə həmin yataqların birgə istismarına və hasilatın pay bölgüsünə dair yeni saziş imzalanıb. Qeyd edək ki, Şahdəniz perspektiv sahəsinin kəşfiyyatı, işlənməsi və hasilatın pay bölgüsü haqqında saziş 1996-cı il iyunun 4-də imzalanıb. Nərmin Aydınqızı, Baku TV.